Aqrar məşğulluğun artırılması layihəsi çərçivəsində panel görüş keçirilib. Layihənin məqsədi bölgələrdə ucqar ərazilərdə yaşayan gənc fermerlərin özünə məşğulluq və sahibkarlıq imkanlarının genişləndirilməsi, onların sahibkar kimi formalaşmasına və sosial vəziyyətlərinin yaxşılaşdırılmasına dəstək verməkdir. Tədbirdə qeyd olunub ki, aqrar sahədə birgə fəaliyyət yeni nəsil fermerlərin inkişaf etməsinə və gələcəkdə yeni layihələr üçün stimul yaradacaq. Layihə həmçinin kənd təsərrüfatı sektoruna gənclərin məşğulluğunun artırılmasına da tövbə verəcək. Məcburi köçkünlə ailələrindən olan gənclərin bu sahədə biznes ideyalarının yaradılmasında, yeni bizneslərin açılmasında və sosial vəziyyətin yaxşılanmasına, maarifləndirilmə işin aparılması, yeni nəsil, yeni şuur biznes təşəbbüslərinin dəstəklənməsi və gənc fermerlərin öz arzularının gerçekleştirilmesi için agrar sektörde elverişli bir imkan yaradar ve elbette ki əlavə bir stimul olacaktır. Agrar məşğulluğunun artırılması layihəsinin panel görüşüdür. Agrar məşğulluğunun artırılması layihəsi məhz kəndlilərin agrar sahədə məşğulluğunun artırılmasına, onların bu sahədə fəaliyyətinin təkmilləşdirilməsinə, nəzəri və praktiki biliklərinin yüksəldilməsinə, eyni zamanda onların vahid çatır altında birləşərək şəbəkələşməsinə xidmət edən bir layihədir.